Bayaqları bizim Bildurə əməkdaşımız şəhidli zirvəsinin nə olduğunu öz sürətində, öz dili ilə, görünüşü ilə açıqlamaq istədim. Amma bizim Heydər 20 yanvar hadisələrində son nəfəsinə qədər insanların yardımına çatan və əlbəttə ki, şəhidli zirvəsinə yüksələn polis qəhrəmanımızla bizi tanış etmək istəyir. Çünki həqiqətən də onların da işi və yükü az olmadı. Xoşladığım mahnı var, ayrılıq, ayrılıq, yaman olur, ayrılıq. Hər dəfə soyuq qış gecəsində 20 yanvar dəhşətlərini, müsibətlərini xatırlayarkən şəhidlərimizin qarşısında susuram. Çünki onlar Sovet İmperiyasının ağır zirehli tankları önündə sinəsini sipər edib, Azərbaycanın azadlığı uğrunda öz canlarını fəda edib şəhidli zirvəsinə ucalıblar. Həmən gecənin qəhrəman övladlarından biri də Telman Bağırovdur. Qismətinə 30 illik ömür payı düşmüş gənc şəhidimiz haqqında daha da çox öyrənmək üçün üst tutdum Telmanın böyüyü boya başa çatdığı İçəri şəhərin kiçik dalanlarına. Qapını üzümüzə Nurani, gözlərindən kədəri silinməmiş Ofeliya xanım açdı. İşdən gələrdi, hələ şinelə əyində, balaca lapat gələyində də qalıb. Bütün hamısını, biləyənləri silə-silə, təmizləyə ki, biri düşəcək. Telmanın uşaq yaşlarında anası rəhmətə getdiyi üçün Ofeliya xanım ona həm bacılıq, həm analıq edib. Hətta onu öz evladlarından belə ayırmayıb. Telmanın şəhid olduğu günə qədər Ofeliya xanımın evladları onun dayıları yox, qardaşları olduğunu düşünüblər. Biz ikimiz də qaldıq, qardaşım da mən çaşbaz. Sonra anama dedilər ki, bir uşaqları başa salan, onlar çaşbaş qalıblar. Hüzurda özlərini pis aparırlar. Bizə gəlib deyəndə anam ağladı və etdi ki, mənə iki dəfəyə zərbə dəyib. Həm Aheyman dörd bacının bir qardaşı olasan, day qardaşları yoxdur. Bir də ki, böyük evladın olsun. Telman elə uşaq vaxtlarından polis olmaq arzusunda olub. Birinci özünün həvəsi var idi, belə uşaqlıqdan. Deyirdim, mən polis olacaqam. Nə? Axırı oxuyub qutardı, əskər yola saldı. Hələ də o arzudaydı. Sonra ərzələrini verdi, keçdi polisə. Telman 1990-cı il yanvarın 19-unda evdə deyildi. Milis işçisi olduğu üçün həmən gecəni növbədə keçirmişdi. Yanvarın 20-sində evə gəldikdə isə üst başı qan içində, gözlərində bir çarəsizlik vardı. Həmən gecə ondan nə olduğunu soruşanda qəhərdən danışa bilmədi. Qırırlar, çatırlar, dağıdırlar, tanklar belə gəlir, belə vurub. Cəmaat qanın içindədir, gördüyümə ucu bağrım çatdırır mənim. Milis işçisi olan Telman öz xidmətini sonuna qədər yerinə yetirirdi. Həmən ağır gecədə heç nəyə və heç kimə baxmadan yenə işinin başında idi. Ona tapşırılan ərazidə danışıq məntəqələrini yoxlayırdı. Elə bu yoxlama da Telmanın həyatında sonuncu oldu. Telman sonuncu dəfə Dostluq kinoteatrının yanında, danışıq məntəqəsinin yaxınlığında əskərlər tərəfindən vurulmuşdu. Yaxınlıqda yerləşən xəstəxanaya çatdırılana qədər isə Telman artıq keçinmişdi. O gedən getdi, gecə saat 12-nin yarısında bildi. Səhər bütün polislər amma gəlmişdi. Saat 9 idi götürdülər, çıxartdılar valisadan. Vaxtıkən bura Dağüstü Park idi, indi isə Şəhidlər Xiyabanı. Bura Azərbaycanın azadlığı uğrunda öz canlarını qəhrəmancasına fəda edən igidlərimizin son məkanıdır. Bizim isə fəxirlə, qürurla yad edib evladlarımıza göstərəcəyimiz tarix.